Gətə müharibəsindən sonrakı dövrdə şəhid ailələri, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin mənzil təminat proqramı 5 dəfə genişlənib. Onlara 2013-cü ildə daha 1500, post-müharibə dövründə 6000, ümumilikdə ötən dövrdə 14800 mənzil və fərdi ev verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən verilən məlumata görə, ötən dövrdə müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 7600-dən çox avtomobil təqdim olunub.